Mütaliə insanda bilik, dünya görüşü, insani xüsusiyyətlərlə yanaşı səbri də formalaşdırır. Hər şey körpəlikdən başlamalıdır deyirlər. Hər gün əgər uşağımızın həyatında, yəni oxu saatlara ayırsaq, bu misal üçün günorta yuxu zamanı və yaxud da axşam yuxu zamanı valideynin uşağın xoşlayə biləcəyi bir nağılı götürüb yatağının yanında oturması və yaxud uşağı divandı bölündə əyləşdirib nağılı ona həvəslə oxunması eyni saatda uşaqda bərdişalığı ala bilər. Kitabın içəklikləri gözəl anladaraq və anlattıqdan sonra buradan sən nə başa düşdün? Nağılda kimlər var idi? Onlar necə hərəkətlər etmişdi? Necə səslərlə danışdı? özünə ifadə etdirən uşaq həvəslə eyni maraqlı kitabı başqa birisinə yaxınlaşıb kitabın içindəkiləri anlatmağa əlbəttə ki cəhd edə bilər. Körpənin əyani olaraq kitabla ilk tanışlığı 1 yaşından başlayaraq mərhələlərlə aparılmalıdır. Qısa və az cümlələrdən ibarət olan, əlvan şəkilli və ən əsası dözümlü materialdan hazırlanmış kitablar seçilməlidir ki, körpə onları vərəqləyərkən yıra bilməsin. Elə kitab seçmək lazımdır ki, şəkilləri böyük və qabarıq səthli olsun. Körpə əllərini səhifə üzərində gəzdirəndə şəkilləri hiss etməyi bacarsın. Elə balaca yaşlardan başlayaraq uşağa hədiyyə kimi rəngli, şəkilli jurnallar, kitabçalar almaq lazımdır. Uşağın gözü beləcə kitablara və oxumağa alışacaq belədir bir künc yaradırıq kitabxananısan hansı ki bu kitabxananın rəhbərisənsən və buradakı kitabları qorumalsan çünki biz özümüz səndən bu kitabları alacağıq oxuduqdan sonra kitabları bizdən təhfil al. Artıq mənim əşyalarıma qarşı olan qayğığım, diqqətim və sevgim və kitabxanamı qorumaq müdafiə sistemi bir mənalı şəkildə şura altında özünü həkk edəcək. Digər tərəfdən isə uşaqlara oxuduğumuz kitabları yığaq, artıq biz onlardan istifadə etmiriksə biz onları hədiyyə edək. Biz də kitab sevdirməyin yollarını kitabxanada axtardıq. Bura gələn oxucu sayını və maraqlarını öyrənməyə çalışdıq. Əslində uşaqlar valideynləri ilə birlikdə gəldiyinə görə valideynləri təxmini hər hansı bir kitab axtararaq gəlirlər. Amma təbii ki bizə müraciət olunduğu zaman ə, bizim əməkdaşlarımız da kitab seçmində kömək edirlər. Ə, yəni hər hansı bir tərəddüd varsa və ya hər hansı mövzu axtarırlarsa biz onları istiqamətləndiririk hansı kitablarımızla. Çünki bizdə burada uşaq bölməsi ayrıdır. Səb uşaq kitabları var orada və mövzuya uyğun biz yığımışıq kitabları, yaş həddinə uyğun yığımışıq, istənilən yaşa və mövzuya uyğun kitablar mövcuddur və bir neçə dildə. Azərbaycan, türk, ing risə rus dillərində. Uşağının kitab oxumasını istəyən valideyn özü də ona nümunə olmalıdır. Belə ki, valideynin kitab oxuduğunu görən uşağın da kitab oxumağa həvəsi yaranır. Ümumiyyətlə uşağı düzgün tərbiyə etmək istəyən valideyn ona düzgün nümunə olmağı bacarmalıdır.